Bəli, torpaqdan yaranmışıq, torpağa gedəcəyik deyirlər, amma elə edək ki, torpaq üstündə torpağa getməyək. Cəlilabadda isə faraş kartofun kütləvi yığımı davam edir. Bu ilki məhsuldarlıq da fermerlərin ürəyincədir. Tədarük edilən məhsulun hər gün təxminən 400-500 tonu Rusiya bazarlarına göndərilir. Cəlilabadda yazlıq məhsul üçün əkilən 5300 hektara yaxın kartof sahəsinin bugünə dək 70%-ində yığım başa çatıb. Vegetasiya müddəti başa çatmayan sahələrdə isə son suvarma işləri görülür. Hazırda hər hektardan 27-28 ton arası kartof götürən fermerlər məhsuldarlıqdan razıdır. Uzun illərdir kartofçuluq sahəsində çalışan rayonun Ocaqlı kənd sakini fermer Nizami Məmmədovun sözlərinə görə, bu il daxili bazarla yanaşı xarici olan tələbatı da ödəmək üçün bol məhsul var. Cənab prezidentə təşəkkür edirəm ki, karantin rejimində bizə belə bir şərait yarattı. Bütün işçilərin maskalarla təmin elədik, ara saxlama məsafəsi ilə işimizi davam etdirmişik. Bakı şəhərinə bazarlara da göndəririk, Moskva şəhərinə, Ukraynaya yola salırıq, Pitigorskaya yola salırıq, Gürcistana da gedir malımız. Məhsullar gözəldir. Fermerlərin sözlərinə görə hazır ki, qiymət maya dəyəri ilə uyğun olmasa da, istehsal edilən məhsulun 80%-ə yaxını Rusiya bazarlarında satılır. Mövsüm başlanandan 35 min tona yaxın Cəlilabad kartofu xaricə çıxarılıb. Mən 11-ci maşındır, bugünlərdə planlaşdırmışam ki, 20 ton ürünləri Moskva bazarına göndərəm. 50 qəpiyədən başlamışam, hal-hazırda 30 qəpiyədir. Bu da məhsulun bolluğundan irəli gəlir. Yəqin ki, bu qiymətin aşağı olmasına da aidiyyət orqanlar ölçü götürəcəkdir. Əvvəllər kartofun qiyməti normal, yəni gözlənildiyi kimi 80-70 qəpik arasında dəyişsə də, hal-hazırda məhsul bolluğu ilə əlaqədar qiymətlər qismən aşağı düşmüş, 40-30 qəpik arasında dəyişir. Lakin məhsul bolluğu, yəni bu gündə fermerləri əsasən qani edir. Hər hektardan 30 ton məhsul, yəni o gözlənilən maya dəyərin demək olar ki, örtür və əlavə qazan gətirməyə səbəb olur. Qeyd edək ki, ölkədə mövcud karantin rejimi ilə əlaqədar istehsalçılar məhsulun becərmə və yığım proseslərində operativ qərargahın tapşırıq və tövsiyələrinə uyğun olaraq izolyasiya qaydalarına tam riayət edirlər. Pərvanə Əliyeva, Samir Qurbanov, Zahid Aydınoğlu, Ölkə Xəbər, Cəlilabad.